Almaz İldırım ümumiyyətlə yaradıcılığı. Bugün biz bu poeziyanın nuruna, ışığına toplaşmışıq. Azərbaycan, mənim bəxtsiz anam oy. Neçə ildir həsrətinlə yanam oy. O yanında görmək istədiklərini qarşısında gördü bir maniyə kimi. Bəli, bəli. 30-cu ildən artıq təqib olunmağa başladı. Bəli, bəli, bu təqib olunmağa başlayır. O represiya onu da aparacaqdı. Necə ki, Cavid əfəndini apardı, necə ki, Müşfiqi apardı. Konkret dəqiq fikirləri var. Milli qan, büro var, milli qan. Hakimiyyət orqanları şairin arzusunu nəzərə alaraq həmin gölü ilə Xəzər adlandırırlar. Günü bugün də o Xəzər adlandırır.